Salam hörmətli tamaşaçılar, Dünyaya Baxış proqramının həftə sonu buraxışında sizləri xoş gördük. Amerikanın səsinin televiziya studiyasında mən Anar Fərəcovam. Təyyarə uçuşu yarışları bir vaxtlar zəngin insanların əyləncəli idman növü olub. Lakin indi çox şey dəyişib. Təkmilləşdirilmiş texnologiya heç kimi həyatını təhlükəyə atmadan bu əyləncədən zövq almaq imkanı yaradıb. Kiçik dronlar tərk edilmiş binada sürətlə uçaraq ani dönüşlər edir. Dronların sahibləri isə təhlükəsiz şəkildə onları yerdən idarə edir. Lakin əsl həyəcanlı olan isə dronların sahiblərinin istifadə etdiyi virtual eynəklərlə özlərini dronun içərisində hiss etməsidir. Drone yarışları sanki təyyarənin pilot kabinetində oturaraq digər pilotlarla üçlü şəkildə uçmaq deməkdir. Biz çox təhlükəli hərəkətlər edə bilirik. Dar yerlərdən keçə və heç kim xəsarət almadan qəza törədə bilirik. Çox əyləncəlidir, tamamilə təhlükəsizdir. Bir neçə il əvvəl belə videolar kompüter əsaslı idi və fantastika janrında filmlərdə istifadə olunurdu. İndi isə hər bir dron öz kamerasını daşıyır. Eynəkləri taxanda özünü dronda hiss edirsən. Uçmağa başlayanda isə sanki uçursan. Colby kimi buna marağı olan insanlar saatlarla vaxt sərf edərək aldıqları dron hissələri ilə öz dronlarını düzəldirlər. Yaxşı dron sürücüsü olmaq üçün yaxşı refleksə və video oyun təcrübəsinə sahib olmalısan. Bu oyun getdikcə yayılır və ABŞ kabel televiziyası ESPN rəsmi yarışlar keçirməyi planlaşdırır. Belə yarışlardan biri mart ayında Dubayda keçirilib və qalib 250 min dollar mükafata layiq görülüb. Bununla yanaşı, pilotlar öz məharətlərini videoya qeyd edərək internet məkanında paylaşır və bununla da yeni azərkeşlərin cəlb olunmasında rol oynayırlar. Hematoensefalik bariyer beynə daxil olan zərərli maddələrin qarşısını alan yeganə sistemdir. Həkimlər bu bariyeri keçərək beyin xərçənginin qarşısının alınması yollarını tapa bilər. Neyrocərrahlar 2009-cu ildən bəri beyin xərçəngi əməliyyatlarını lazerdən istifadə etməklə edir. Lakin indi onlar deyir ki, texnika kimyoterapiyasında istifadə edilən dərmanların birbaşa beynə yer edilməsinə imkan verir. Burada əsas məsələ hemotoensefalik bariyeri keçməkdən ibarətdir. Bariyer öz müdafiə funksiyasını elə yaxşı verir ki, hətta həyatı xilas edən kimyəvi dərman preparatlarının belə orqana daxil olmasına imkan verir. Katie Smith-in yumurtalıqlarında xərçəng beynə qədər yayılıb. Xərçəng xəstəliyinin bu növü glioblastoma adlanır. Məndə o vaxt 3 şiş aşkar edildi və mən çox narahat oldum. Katie-in müalicəsi üçün lazer terapiyası tətbiq olunurdu. Həkimlər onun beynində xərçəng şişlərinə çox nazik, zond vasitəsilə daxil olub, şişlərini yandırıb. Washington Universitetində neyrocərrahiyyə professoru Eric Luthard'ın dediyinə görə, beyində aparılan prosedur zamanı müalicənin hemotoensefalik bariyerə də birbaşa təsiri aşkar edilib. Biz 4 həftə apardığımız lazer terapiyası zamanı beynin hematoensefalik bariyerinin də məhv olduğunu aşkar etdik. Beləliklə, təkcə şiş məhv edilmədi. Biz xərçəng olan yerə lazım olan dərmanları və kimyəvi maddələri yer edə bildik. Katie-yə tətbiq edilən eksperimental kimyoterapiyasında istifadə edilən doxorubisin dərman preparatının birbaşa onun beynindəki şişə yer edilməsi lazım idi. Maraqlı budur ki, beyindəki hematoensefalik bariyer iki tərəfli yol kimidir. Bunu dağıtmaqla siz beynə yol aça bilərsiniz. Eyni zamanda burada olan maddələr beyindən qan dövranına, o cümlədən immun sisteminə daxil ola bilər. İmmun sistemi də xərçənglə mübarizədə yardım edir. Hematoensefalik bariyerə müdaxilə təhlükəli prosedurdur və beyni risk qarşısında qoyur. Lakin Katie Smith-in müalicəsində bu prosedur müvəffəqiyyətlə başa çatıb. Glioblastoma şişi diaqnozu qoyulan xəstələr adətən 15 ay yaşayır. Lakin Katie Smith bu xəstəliklə 2009-cu ildən bəri mübarizə aparır. Mənə deyəndə ki, sən bu yeni araşdırmalar üçün yaxşı namizədsən, məni gülmək tutur. Artıq mən bu araşdırmaların tərkib hissəsiyəm və nəticələr gözəldir. St. Louis-də Washington Universitetinin neyrocərrahları son araşdırmalarının nəticələrini bu ilin sonunda dərc etmək niyyətindədir.
Dünyaya Baxış proqramından həftə sonu buraxışında bu qədər. Mən Anar Fərəcov, Amerikanın Səsinin televiziya studiyasına sizinlə sağollaşıram. Gələn görüşədək.